Azərbaycanlı məşhur qanuni oğru Lotu Yunus ləqəbi ilə tanınan Yunis Nəzərov bir neçə saat bundan qabaq dünyasını dəyişib. Verilən məlumata görə qanuni oğru Qazaxıstanda dünyasını dəyişib. Yunis Nəzərov bir neçə il əvvəl Rusiyadan deportasiya olunmuşdu. Azərbaycan vətəndaşı olan Yunis Nəzərov 23 yanvar 1961-ci ildə anadan olub. Kriminal dairələrdə Yunis Bakinski və ya Yunis Yasamalski kimi tanınan titullu qanuni oğru cəza çəkmə müəssisələrində 20 ildən çox həbs həyatı yaşayıb. Qanuni oğru adını da hələ 1984-cü ildə alıb. 2008-ci ilin oktyabrında Ədliyyə Nazirliyinin penitensiyar xidmətinin bir saylı koloniyasında onu 1982-ci il təvəllüdlü Vəfadar Mirzəyev balta ilə vurmuşdu. Sağ qalsa da irəliyən illərdə bu ağır xəsarət onun səhhətində çox ciddi problemlər yaratmışdı. O, əl əsası ilə gəzirdi. Bildirilir ki, Lotu Yunusun son illər Azərbaycana gəlməsi də problem olub. Onun bir oğlu olduğu deyilir. Allah rəhmət eləsin. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.